Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi, əməkdar artist Gülbahar Şükürlü xəstəxanaya yerləşdirilib. Referans Azmedbuat Aza istinadən bildirir ki, onun onkoloji xəstəlikdən əziyyət çəkdiyi deyilib. Bu barədə onun yerləşdirildiyi Əkəpəz Hospitalədən məlumat verilib. Qeyd edilib ki, daha əvvəl komaya düşən əməkdar artistin vəziyyəti hazırda stabildir.